Hadisə sahib İskəndərov adına Tovuz rayonunun Əyyublu kənd tam orta məktəbində baş verib. Sözü gedən kənd sakini Mehriban Əliyeva adlı şəxs bu məktəbdə bufet dükan işlətmək istədiyini və bu istiqamətdə müvafiq sənədlər toplasa da, məktəbin direktor əvəzidir cisə Gültəkin Nəsibova və onun atası tərəfindən fiziki təzyiqə məruz qaldığını iddia edir. 1-ci qrupəli olan qadın xəstəxanasına yerləşdirilib. Xəstəxanadan bildirildi ki, həqiqətən də həmin şəxs tibb müəssisəsinə epileptik tutma ilə daxil olub və ona tibbi yardım göstərilib adını döydüyü iddiası ilə müəllim direktor əvəzedicisi Gültəkin Nəsibova isə səsləndirilən iddiaları qəbul etmir. Hər iki tərəf zərər çəkən və təziqə məruz qalan şəxslər olaraq polisi müraciət ediblər. Fakt isə hüquq mühafizə orqanlarının nəzarətindədir. Hazırda qeyd edilən faktla bağlı Tovuz rayon patrulatvoluğunda müvafiq araşdırmalar aparılır. Araşdırmaların nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Məsələdən Tovuz rayon təhsil şöbəsi də xəbərdardır. Məsələdə kimin haqlı, kimin haqsız olduğu isə hüquq mühafizə orqanlarının apardığı araşdırmalardan sonra bəlli olacaq. Ayşə Məmmədli, Camran Əsgiparalı, Rüfət Tağıyev, Dünya TV